Bismillahirrahmanirrahim. Başda İmam Hüseyn əleyhissəlamın bütün aşiqlərinə Məhərrəm məclislərinin başlaması münasibəti ilə təsliyyət ərz edirəm. Əlbəttə bildiyimiz kimi İmam Hüseyn əleyhissəlamın Məhərrəm məclisləri ilahi bir fürsənd hesab olunur. Allaha tərəf getməyin ən yaxın yollarındandır İmam Hüseyn əleyhissəlamın bu Məhərrəm məclisləri. Çünki bu məclislərdə Qurani Kərim ayələri danışılır, hədis-i şəriflər insanlara çatdırılır, əxlaqi möizələr olunur və bunlar hər biri insanlara mənəvi baxımından təsir göstərən amillərdəndir. Və bu məclislər vasitəsilə qəlblər yumuşalır və qəlblərimizdə olan o xəsavətlər bu məclislər vasitəsilə aradan gedir və qəlb təmizlənir. Və biz yaşadığımız dünyamızda çox şeylər var ki, çox səbəblər var. Onlar bizi Allahdan uzaqlaşdırır. Allaha tərəf gedən yolda bizə maneə törədir. Və görürük ki, həqiqətən də onlar bizim qəlbimizə daxil olur və bizi Allahdan uzaqlaşdırır. Bir sözlə deyə bilərik ki, biz fərqinə varmadan belə düşmən həmin o vasitələrdən istifadə edərək bizim Allaha tərəf getməyimizə mane olur və şeytan da bu yolda öz işindən geri qalmır. Bu məclislər həmin o qaranlıqlardan, daha doğrusu o qaranlıqlar içərisində olan bir nur misalına oxşuyur ki, həmin o nur Hz. İmam Hüseyn əleyhissəlamın bu məclisləridir. Onun üçün də elə bu günlərdən biz başlamalıyıq ki, hər şeydən qurtaraq, hər bir şeyi kənara qoyaq və bu günlərin bərəkətindən istifadə edək. Bir hədis nəql olunur Hz. İmam Sadiq əleyhissəlamdan. Bir cavan Həzrətin yanına gəlir və Həzrətdən İmam Hüseyn əleyhissəlamın ziyarəti barəsində sual soruşur və deyir ki, mən necə İmam Hüseyni ziyarət edeyim? Həzrət İmam Sadiq əleyhissəlam cavabında belə buyurur ki, getdin İmam Hüseyn əleyhissəlamın hərəminə çatdın, əyləş, 7 dəfə Subhanallahi vəlhamdülillahi və la ilahə illəllahu və allahu əkbər zikrinidir. 7 dəfə bu zikri deyəndən sonra təzədən 7 dəfə bu zikridir. Ya ləbbeykə, ya da'iyallah. 7 dəfə bu zikridir. Yəni, səninləyəm, sənin yanındayam, ya da'iyallah. Ey Allaha tərəf insanları aparan, insanları Allaha çatdıran İmam Hüseyn əleyhissəlama deyir, bu cür nədir? Xitab elə. Həqiqətən də bütün Allah dostları, peyğəmbərlər, bütün imamlar elə belə idilər, da'iyallah idilər. Yəni, insanları Allaha tərəf çatdıran idilər, Allaha tərəf aparan bir vasitə idilər. Eynən İmam Hüseyn əleyhissəlam da bu cür idi. Peyğəmbər barəsində, Allahın rəsulu barəsində, Əhzab surəsində Allah buyurur ki, Ya əyyuhən nəbi, ey Peyğəmbər, İnnə ərsəlnəkə şəhidən və mübəşşirən və nəzirə. Allah Peyğəmbərinə buyurur ki, ey Peyğəmbər, həqiqətən biz səni bir şahid, müjdəçi və qorxudan göndərdik. Və da'iyən ilallah. Və Allahın rəsuluna da bu sözü deyir ki, və həmçinin də ya Peyğəmbərə Allah buyurur ki, həmçinin biz səni
daiyan ilallah, Allaha tərəf dəvət eləyən göndərdik. Sözü Allahın ardıca buruşu və daiyan ilallah bi izni, yəni Allahın izni ilə Allaha tərəf çağıran, Allah tərəf dəvət edən göndərdik. Və siracən munira, aydın və nur saçan bir çıraq nədir? Olaraq göndərdik biz səni. Və eyni ilə də baxırıq Allahın rəsulunun Həzrəti İmam Hüseyn əleyhissalam barəsində dediyi sözə. Görür ki, Allahın rəsulu məşhur bir hədisdə belə buyurur. Qalə Rasulullah sallallahu aleyhi və alihi və səlləm İnnəl Hüseynə misbahul hüda və səfinətun necə. Həqiqətən də Hüseyn hidayət çırağı və nicat gəmsidir. Eyni ilə İmam Sadiq əleyhissalamın dediyi kimi daiyən ilallah, Allaha tərəf aparan bir vasitə, hidayət çırağı və nicat gəmsi. Hədis-i şəriflərdə Peyğəmbərdən gələn bir hədisdə bir əhl-i beyt barəsində belə bir hədis nəql olunur. Allahın Rəsulu buruş qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm Hubbu ali Muhammedin yevmən xayrun min ibadəti sənə və min və mən matə aleyh dəxələl cənnə. Buruş hər kəsin ürəyində bircə gün Məhəmməd və Ali Məhəmmədin həqiqi məhəbbəti olarsa, bu məhəbbət bir ilin ibadətindən üstündür. Və mən matə əleyh dəxələl cənnə. Və bu məhəbbətlə, bu məhəbbət insanın qəlbində olarkən insan dünyadan gedərsə, həmən insan cənnətə daxil olar. Həmən insan cənnət əhli olar. Həqiqətən də bu məhəbbət çox əzəmətli bir növ məqamdır insan üçün. Ki, o məhəbbət insanın qəlbində olar və o insanı görürsüz haralara aparar və onu cənnət əhli edir. Bu belədir. İnsan bir gün həqiqi məhəbbətin, əhl-i beytin, İmam Hüseyn əleyhissalamın həqiqi məhəbbətin qəlbində daşıya bilsə, o insan tamam fərqli bir insana çevrilər. İmam Hüseyn əleyhissalam da belə bir insan idi. Onun məhəbbəti olan qəlbində bir nəfərin qəlbində İmam Hüseynin məhəbbəti vardırsa, əgər həqiqi məhəbbətdirsə, İmam Hüseyn əleyhissalam da daiyallahdırsa, Allaha tərəf aparan insanları Allaha tərəf çatdırandırsa, deməli o insanın bütün əməllərində bu görsənməlidir. Ki, əgər bu günləri mən deyirəm, mən Hüseyn aşiqiyəm, amma əməldə, rəftarda bu yoxdursa, deməli mən nədir? Həqiqi aşiq deyiləm. Sözümüzün sonunda çox yubadmadan İmam Sadiq əleyhissalamın bu hədisinin sonunda İmam o cavana buyurdu ki, sən istəyirsən İmam Hüseyni və zamanında İmam Hüseynin yanında ola bilmədin, ona kömək eləyə bilmədin, və İmam Hüseyn əleyhissalamın çağırışına ləbbeyk deyə bilmədin həmin zamanda, çünki sən yox idin zaten həmin zamanda. Görün, neçə min il keçib üstündən mən indi dünyaya gəlmişəm. Həmin zaman Hüseynin yanında olmamışam, amma 5 vasitə ilə, 5 vasitə ilə sən Hüseynə cavab verə bilərsən. Birinci vasitə budur, qəlbində İmam Hüseynin məhəbbəti olsun. Və kimin ki qəlbində Hüseynin məhəbbəti var, Allaha şükür etsin ki, Allah o məhəbbəti onun qəlbində yaratmışdır. O məhəbbət onun qəlbinə daxil olmuşdur. Çünki bayaq da dedik və mövzu da genişdir, danışa bilərik bu barədə. Və çox məsələlər də var ki, həqiqətən də biz görürük ki, birinci insanın qəlb məsələsidir. Bəzən qəlb paşlansın ki, paş olsun ki, o nədir? O, bəzi əməlləri yerinə yetirə bilsin. İndi bir nəfərin də qəlbinə Hüseynin məhəbbəti qəlb daxil olarsa, o, nədir, bütün Allaha tərəf gedən yollarda müvəffəq ola bilər. İkinci imam buyurdu ki, gözləri ilə, nədir, gözləri vasitəsi ilə Hüseynə kömək edə bilər. Nədir, gözləri ilə haramdan uzaq olsun.
O gözlərlə harama baxmasın. Hüseyn aşıq olsun həqiqi. Üçüncü, dedi, qulağı ilə harama qulaq asmasın. Qeybətə qulaq asmasın. Və o sözlər ki, insanı Allahdan uzaqlaşdırar, o sözlərdən uzaq gəlsin. O məclislərdə ki, oturar, o məclislərdə gedən söhbətlər, onun qulağına eşidilər həmin o söhbətlər, o söhbətlər ki, ona fayda verməz, o söhbətlərdən uzaq olsun. Dördüncü, buyurdu ki, rəyi ilə, nəzəri ilə Həzrəti İmam Hüseynə kömək eləsin. Ki, danışığında, bir rəy verəndə, bir nəzər söyləyəndə Həzrəti İmam Hüseyn əleyhissalamın nədir? O həqiqətin, Həzrəti İmam Hüseyn əleyhissalamın şəxsiyyətin, Həzrəti İmam Hüseyn əleyhissalamın Kərbəlasın, Məhərrəmin çatdıra bilsin. Və beşinci, buyurdu ki, istəkləri ilə, Həzrəti Hüseynin istəkləri necə idisə, o da eləncəyi olsun. Həzrəti Əbəlfəzül Əbbas kimi ki, məşhur o hadisədə, Aşura günündə Fərat çayına daxil, Fərat çayına gəlib çatanda Həzrəti Əbəlfəzül Əbbas əleyhissalam suyu doldurub içməməyi Həzrəti Hüseynin həmin vaxtı suz olması idi. Heç rəva deyildir ki, nədir, ağam suz ola, mən su içərəm. İmam Sadiq əleyhissalama bir zaman dedilər ki, nə üçün siz Salmana qarşı bu qədər məhəbbətlisiniz, Salmanı bu qədər çox istəyirsiniz? İmam Sadiq əleyhissalam dedi ki, onun üç xüsusiyyəti var idi. O üç xüsusiyyətlə görə onu çox istəyirik. Nə idi? Deyir, birinci xüsusiyyəti buydu ki, Həzrəti Əlinin istəyini öz istəyindən əvvələ salardı. Deməzdi, mən istəyirəm. Deyə də, ağam görəm nə istəyir. İkinci xüsusiyyəti bu idi. Fəqirlərə qarşı məhəbbətli idi. Sevgi var idi, məhəbbət var idi qəlbində. Və üçüncü, alimlərə qarşı məhəbbətli idi. Bu üç xüsusiyyət onun məhəbbətini bizim qəlbimizdə yaratdı. Biz də istəyirik ki, inşallah biz həqiqi İmam Hüseyn əleyhissalamın aşiqlərindən olaq. Çünki Həzrəti İmam Hüseyn əleyhissalamın aşiqləri Həzrəti Hüseyn vasitəsilə Allaha qovuşa bilirlər. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.